hesab pula bilmir ya. Prezident pul paylaşırsınız ha? Nə olub bizim prezidentimizə? Prezident mənim pulumu yeməsə, mənim pul paylamaq lazımdır. Nə nəsə prezidentsiniz, çünki siz təmbəlsiniz, işləyə bilmirsiniz. İş tapmırıq, ay xala. Sən niyə axtarmasan prezidentə belə sözlər alsın? Sən niyə axtarmasan Azərbaycan? Sən istədiyimi eləyirəm. Sən heç Azərbaycan vətəndaşına layiqdirsən. Siz layiqsiniz, hə? Mən layiqam, siz layiqsiniz, hə? Əlbəttə layiqam. Nə qədər pensiya alırsan? Sən layiq, sən layiq. Nə qədər pensiya? Gənc olsan, nə qədər pensiya? Prezidentin arxasında dayanarsan. Prezidenti şey eləmərsən. Sizin kimi? Şikayət eləmərsən. Arxasında dayan. Sizin kimi? Nə olub bizə? Mən özümü sıxışdıram, mərəm sizin danışmağa. Nə olub Azərbaycan xalqına? Nə olub? Nə olub? Bu cürlə gözəl şəhərdə yaşayırsan, nə olub sənə? Neyin çatmır? Hə? Harda bu biçoskanı elətdirirsən? Harda o saçını rəngin düzəltdirirsən belə? Özüm evimdə edirəm. Harda belə qaş göz düzəltdirirsən? Harda belə geyinirsən? Qaş göz Allah verib, geyinməkdə anam alır. Sən, mən parfümeylə danışayım, mən parfümak xərcləri yuxudan danışayım. Mən parfümakı da pul xərcləmirəm, özüm edirəm. Nə düşünmüsə otağın mutlu əlində? Mən jurnalistəm. Ged işlə, ged işlə pul qazanırəm. Mən istəyirəm. Sən ki, jurnalist bizə lazım öldürdün. Yox, elə öləyim gedirəm. Küçədə, mənim küçədə mənə sual versən, mən sənə kimi jurnalistləri yıxışdırmağa dinləyəcəm. Mən sizə bir şey deyim, bir şey soruşam. Peki, qız sana, səmimi bir şey soruşam. Səndən doğulan gələcəyinə uşaqlar nə tərbiyə görəcək? Azərbaycanı necə olan müvafiq edəcək? Bir şey soruşum da sizə. Buyur, soruş. Sosial şəbəkə işlədirsiniz. Sosial şəbəkə mənim neyim? Yox, işlədirsiniz. Hə, yox. Mən vaxtında öz dövrümə görə hanım, hə, yaşamışam, evi yaşamışam, yaşayıb qurtarmışam. İstədirsiniz, işlətmirsiniz. Hə, yox. İşlətmirsiniz. Mənə lazımdı onun işləri. Mənə lazımdı onun işləri. Məncə lazım olacaq sizə xanım. Çünki səhərdən elədiyiniz. Çünki səhərdən xanım elədiyiniz təhqirləri. Danışığımızı bax, mən çox adam tanıram, problemi var da. Baxın, o adamlar baxacaq sizə. O adamlar baxacaq sizə. Və əmin olun ki, sizin haqqınızda heç xoş olmayan ürək sözləri yazacaqlar. Mən də sizin haqqında xoş fikirləşmirəm. Narahat olmayın, onlar xoş sözlərinə yad edəcəklər sizi. Mən təsdiq edirəm ki, sizin kimi gənclər yetişir.